Bismillahirrahmanirrahim. Abdu dunya. Dünyaya bəndə olan, qul olan bir övlad. Abd kəlməsinin mənasından məlum olduğu kimi, necə ki bəndə öz ağasının, mövlasının təbətciliyində və ona bağlı olar və mövləsi ona ağalıq eləyib, öz xəbçiliyində saxlayar. Eyniylə dünya və onun zahiri bərbəzəyi də insana hakim kəslib onu öz ardınca çəkir. İmam Hüseyn əleyhissəlamın öz hərəkəti zamanı işlətdiyi ən məşhur cümlələrdən biri də məhz bu idi: "Ən-nəsu əbidu't-dünyā." İnsanlar dünyanın qullarıdılar. القرآن الكريم بيرور زُيِّنَ لِلنَّاسِ حُبُّ الشَّهَوَاتِ مِنَ النِّسَاءِ وَالْبَنِينِ وَالْقَنَاطِيرِ الْمُقَنْطَرَةِ مِنَ الذَّهَبِ وَالْفِضَّةِ وَالْخَيْلِ الْمُسَوَّمَةِ وَالْأَنْعَامِ وَالْحَرْفِ ذَلِكَ مَتَاعُ الْحَيَاةِ الدُّنْيَا وَاللَّهُ عِنْدَهُ حُسْنُ الْمَآبِ يعني قَدِنْ لَارْ Nişan qoyulmuş atlar, dördla yağlılar və əkin yerləri kimi istənilən və arzu edilən şeylərin, dünya mallarının məhəbbəti insanlar üçün zinətləndirilmişdir. Halbuki bunlar dünya həyatından faydalanmaq vasitəsidir. Gözəl qaydış yeri isə Allahın yanındadır. Əziz peyğəmbərimiz sallallahu alayhi və alihi və sallam buyururdu: "İnnel quluba salasa" قلب مشغول بالدنيا وقلب مشغول بالعقبة وقلب مشغول بالمولى يعني قلب أت نوفدان دنيايا دنيا مشغول عقبة مشغول فبيري ده مشغول اولان قلب واما القلب مشغول بالدنيا فله الشدة والبلاء واما القلب مشغول بالعقبة فله الدرجات العلى و اما القلب المشغول بالمولى فله الدنيا والاقبا والمولى يعني yani, dünyaya məşğul olan qəlbə dərd, bala, axirətə məşğul olan qəlbə ali dərəcələrə çatmaq, Mövlaya məşğul olan qəlbə isə həm dünya, həm axirət, həm də Mövlona nisbətlər. Allah hamımızı dünyaya deyil özünə أندأ المغضى بفغلسين والسلام عليكم ورحمة الله وبركاته